Türkiyə hüquq mühafizə orqanları azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Sərifov barəsində rəsmi açıqlama yayıb. Türkiyə Daxili İşlər Nazirliyinin İstanbul Mübarizə İdarəsi tərəfindən verilən məlumatda bildirilir ki, İstanbulda Azərbaycan əsilli cinayət təşkilatının iki lideri saxlanılaraq ölkələrinə deportasiya edilib. Onlardan biri Lotu Quli ləqəbli Nadir Sərifov, digəri isə Ambar S adlı şəxsdir. Hər iki şəxs cinayətkar aləmin liderləri sayılır. Qeyd edək ki, 2018-ci ilin sonunda qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifovun saxlanılması barədə Türkiyədə kütləvi informasiya vasitələrində məlumat yayılsa da təsdiqini tapmamışdı.